Hər vaxtınız xeyir əzizlər. Bugün sizlərə Photoshop'un beta versiyası ilə gələn Suni İntellekt alətinə yaxından baxmaq istəyirəm. Videoda bir çox şeyi yoxladım açığı. Əsasən orada bir fragment, yəni bir şəkil atdıqdan sonra Photoshop onu avtomatik ətrafını düzəldir və yaxud da ki, müəyyən bir hissəni seçib ora nələrsə əlavə edə bilərik, arxa fonu dəyişə bilərik. Öz şəklimin arxa fonunu dəyişmişdim, maraqlı olmuşdu. Qısa bir video olacaq, səs olmayacaq, sadəcə nümunə kimi baxa bilərsiniz. Maraqlı olsa da digər Adobe məhsullarında bu şəkildə çəkib sizlərə göstərə bilərəm.